Xalqımızın qədim tarixi, yüksək mədəniyyəti, milli mənəvi dəyərlərə malik olduğunu təsdiqləyən etibarlı mənbələrdən biri də onun əsrdən əsrə, nəsildən nəslə yaşadılan müxtəlif sənətkarlıq ənənələridir. Belə sənət sahələrindən biri də keçəçilik sənətidir. Azərbaycan mədəniyyəti üçün çox nadir və unikal olan bu sənətin inkişafı və tanıdılmasında rəssamlığın müxtəlif janrlarında fəaliyyət göstərib, sonra könlünü bu qədim el sənətinə verən. Azərbaycanda ilk və yeganə keçəçi rəssam Rauf İsmayılovun rolu tanınmazdır. Rauf İsmayılov keçəçilik sənətini yaşadan, onu müasir dövrdə öz həmkarlarına, millətinə çatdıran və bədii səviyyədə təqdim edən bir rəssamdır. Əgər xalq rəssamı Səttar Bəhlizadə Azərbaycan təbiətinin gözəlliklərini fırsası ilə tablolara götürürsə, rəssam Rauf İsmayılov keçəçilik sənətinə yiyələnərək keçəciliklə bax həmin işi davam etdirirdi. Keçəçiliklə məşğul olmaq, onun mövzulara gətirmək, orada müəyyən mətləbləri, mənaları, müəyyən löhvələri, insanları əks etdirmək çox çətindir. Bu insandan təkcə istedad tələb olunmur. Sən o qədər zəhmətə qatlaşmalısan, el sənətini elə dərindən bilməlisən, təkcə bilmək yox, həm də aşiq olmalısan. Rauf İsmayılov 1957-ci ildə Mingəçevir şəhərində anadan olub. 1974-1976-cı illərdə Əzim Əzimzadə adına Bakı Rəssamlıq Məktəbində, 1980-86-cı illərdə Muhin adına Sankt-Peterburq Rəssamlıq İnstitutunun hazırlıq şöbəsində, 1986-1991-ci illərdə Azərbaycan Dövlət İncəsənət Universitetinin Rəssamlıq fakültəsində təhsil alıb. Ötən yüzilliyin son qəlinəsində Rauf Əbrüseynoğlu bu sənəti dirçətməyə səy göstərmişdi. Bu sahə incə sənətə aid olsa da, ancaq əslində onun yaradılmasında yaradıcıdan çox böyük qüvvə, fiziki qüvvə tələb edir. Bu baxımdan demək lazımdır ki, döyülərək müxtəlif formalara salınan keçənin hazırlanmasına çox uzun müddət vaxt gedirdi. Və 1979-cu ildə Rauf özünün ilk qobelenini yaradır. Bu, qoy həmişə günəş olsun adlanırdı və onu Bakıda keçirilən gənc rəssamların sərgisində göstərmək istəyib və onu sərgi komissiyasına təqdim edib. Həyatın rəngləri elə həyatın özündədir. Baharda yaşıl, yayda çəhrayı, payızda sarı, qışda ağ və s. Hər kəs həyatı öz duyğularının rəngində görür. Təbiətən rəssam da olmuşdu. Yaşadığı aləmin gözəlliyini, xalqının tarixini, adət, ənənələrini, naxışların, rənglərin dili ilə canlandırdı. Keçədən hazırladığı ana məhəbbəti, Qarabağ tərənləri, hünər meydanı, fəryad, gəl rəqs edək, gecə görüntüləri, qurtuluş, məhəbbət surağında, tənha ağac və s. yüzlərlə əsərin müəllifidir. 2002-ci ildə Humay Milli Mükafatına, 2005-ci ildə Azərbaycan Rəssamlar İttifaqının təsis etdiyi Soltan Məhəmməd adına xüsusi mükafata, 2005
2006-cı illərdə İran İslam Respublikasının, 2006-cı ildə Alman səfirliklərinin xüsusi diplomlarına layiq görülüb. 2006-cı ildə Bakı şəhərində Həyatın Bir Anı, 2009-cu ildə Ulu Sənət, 2010-cu ildə Ulu Xalq, Ulu Sənət adlı fərdi sərgiləri təşkil olunmuşdu. Rauf müəllim ailəsində olduqca qayğıkeş, mehriban, övladlarına olduqca diqqətli birisi idi. O, təkcə övladlarına deyil, eyni zamanda özünün tələbələrinə də övlad gözü ilə baxırdı. Onu tanıyanların, hər kəsin ürəyində ona qarşı xüsusi bir hörmət var. Rauf müəllim həm də bir qayğıkeş ata olmaqla yanaşı, müəllim olmaqla yanaşı, həm də elə cavan yaşlarından sanki bir el ağsaqqalı idi. Ömür ötür, gün keçir. İnsan həyatı bir göz qırpımına bərabərləşir sanki. Amma bəziləri cismani ömrünü mənəvi, əbədi ömrə çevirə bilir. Keçəçi rəssam Rauf İsmailov kimi. Qədim el sənətinə qədirbilənliklə yanaşan rəssam elə sənət nümunələri yaradıb ki, onların önündən eytinasız keçmək mümkün deyil. Keçəçilik həm də Rauf İsmailovun dünəninə, tarixinə bağlılığından xəbər verirdi. Keçmişin unudulmaqda olan tətbiqi sənət növünü gələcəyə aparırdı. Təkcə sənət yox, elə tarixin özünü də. Müəllifi olduğu Qarabağ bülbülləri əsərində olduğu kimi. Rauf İsmailov qədim keçə sənətinə bütün qəlbi ruhu ilə bağlanmışdı. Nəinki bağlanmış, onun tədqiqatçısına çevrilmişdi. Yunun hazırlanma prosesindən boyanmasına qədər bütün mərhələlərini şəxsən özü yerinə yetirərək klassik, ənənəvi məişət məşğuliyyətini sənətə çevirən, ona müasir ruh gətirən rəssam, tamaşaçısını avantqard, modernizm və qrafikanın keçə həllini göstərməklə yanaşı, onları özünə məxsus fəlsəfi məzmun və poetikasına heyran qoyur. Sənətə başlamağım, mən deyərdim ki, 3 yaşımdan sənətə mən başlamışam. Yəni, uşaqlıq dövründən keşir çəkməyə başlamışam. Mən deyərdim ki, ilk müəllimim atam Əbdülhüseyn İsmailov olub. Qeyd edeyim ki, deməli, xalça, palaz, kilim, sumaqda əri şalqat var. Ancaq keçədə əri şalqat yoxdur. Yəni, onun özülü ancaq özüdür. Yun döymə prosesi ilə əmələ gəlir. Əsas bunun yəni, sirri, keçənin sirri, onun döymə prosesində idi. Keçə sənətinin texnologiyası olduqca çətin proses keçdiyindən, müasir dövrümüzdə bu sənətlə məşğul olan adamlar demək olar ki, yoxdur. Mahiyyətcə, incə sənətin bütün janrlarının mayasında insanın onun problemlərdən çıxış yolunu göstərmək cəhdi durur. Qədim dövrlərdə soyuq havalarda insanlar isti olsun deyə adi yun və ya yunlu dəridən istifadə ediblər. Bir müddət sonra yunun bir-birinə yapışdığını görüb, keçə əldə etməyi öyrəniblər. Azərbaycan xalqının məişətində keçədən istifadə geniş yer tutub. Azərbaycanda, bizim rəssamlar ittifaqında mütəbadi sərgilər keçirlərdi. Elə tədbirlər olmayıb, elə sərgilər olmayıb ki, Rauf orada iştirak eləməsin. Raufun elədiyi işlər, bu günləri, məsələn, xaricdə səhv eləmirəmsə, Amerikanın desən, onda onun bir əsəri orada nümayiş olunur. Burada bizim Xalça Muzeyində onun bir neçə əsərləri var. İlin rəssamı da olub o. Raufdan danışanda işlərinə baxmaq lazım və bilmək lazım ki, bu necə sənətkar olub. Obrazların təkrar olunmazlığı, kompozisiya üsullarının müxtəlifliyi,
və rəngkarlıq həllinin mükəmməlliyi ilə seçilən bu əsərlərin çoxu Xalça Muzeyində, İncəsənət Muzeyində, Heydər Əliyev Fondunda, Tarix Muzeyində saxlanılır. Həmçinin Prebaltikada Haqa Muzeyində, MDB ölkələrində İran, Türkiyə muzeylərində də onun əsərlərinə rast gəlmək mümkündür. Qarışıq rənglərdən hazırladığı keçə hazırda BMT-nin daimi sərgi salonundan asılıb. Keçəçi rəssam olmaq doğrudan bir qəhrəmanlıqdır. Təbiətin o min bir rəngini keçə vasitəsilə tamaşaçıya çatdırmaq çətindir. Rauf İsmailovun hələ sağlığında onun dünyanın neçə-neçə ölkəsində, elə Respublikamızda sərgiləri olub, hamı da heyrətlə baxıb. Rauf İsmailovun bir sözü var, deyir, Türkmənistanda olanda mən gördüm ki, keçəçilik burada çox yaxşı inkişaf edib. Hətta bütün alaçıqlar keçə ilə örtülüb. Xalçaçılıqdan da, toxuculuqdan da qabaq keçəçilik sənəti meydana gəlib. Mənim yadımda uşaq vaxtı bizdə keçələr var idi. Yerə döşüyürdük. Sonralar yerə taxta döşənəndə, döşəmə taxta olandan sonra nənəm onları təmizləyib xüsusi olaraq saxlayırdı ki, bu bizim nənə babamızdan yadigar qalıb. Qədim el sənətidir. Köhnə kənd evlərinin künc bucağında itib batan, çətin hazırlanma texnikası olan, fiziki güc və dəqiqlik tələb eləyən bu sənətin ənənəvi xüsusiyyətlərinə özünə məxsus rəng qatan rəssam, yaratdığı əsərlərdə cəmiyyətimizi narahat eləyən mövzuları əks etdirməklə yanaşı, incəsənətin müxtəlif cərəyanlarını keçədə ifadə eləməyə nail olmuşdu. Onu nəinki ölkəmizdə, ölkəmizdən kənarda da tanıdıb, təbliğ eləmişdi. 30-35 yaşı olanda, yəni o yaşlarda belə, Rauf müəllim özünün ailəsinə, yəni onlar çox uşaqlı ailə idilər, özünün ailəsində, özünün çevrəsində olan dostu, yoldaşı ondan məsləhətsiz bir addım belə atılmazdı. O qədər ona ərk eləyərdilər, o qədər ona qəlbən, yəni inanardılar ki, Rauf müəllim əlbəttə ki, onlara pis məsləhət verməz. Bizim qapımız hər zaman Rauf müəllimin adını tutub gələn, İstər qohum olsun, qonşu olsun, yoldaş olsun, hər kəsə açıq idi. Öyrənmək istəyən hər kəsə Rauf müəllimin istər emalatxanasının, istər evinin qapısı açıq idi. Eşqsiz həyat yoxdur. Rəssam öz əsərini həyata gətirəndə ona böyük məhəbbəti olmalıdır. Yoxsa nəsə yaratmaq mümkün olmayacaq. Rəssam elə əsər yaratmalıdır, o insanla danışa bilsin. Elə əsər ki, onun qarşısında dayanıb kitab kimi oxuya biləsən. Emalatxanaya girəndə əsərlərimlə görüşürəm. Bunu sözlə ifadə eləmək çətindir. Mən Rauf'un 2021-ci ilə qədər davam edən yaradılığını sözün əsr mənasında vətənpərvər bir rəssamın sənətə baxışını kimi zəhərləndirirəm. Çünki doğrudan da alınmayan, yəni heç bir yanda başa çıxarılmayan əsərlərlə baş-başa qalmaq, yəni bir növ o lagerlər əhatəsində qalmaq Rauf üçün təsin idi. Ancaq o buna baxmayaraq, demək, axtarışlarını davam etdirir və yeni-yeni süjetli keçələr hazırlayır. Bayaq adını çəkdiyim qapı, qundaq, namazlıq və s. keçələr o qədər də süjetli kompozisiyaya malik deyildilər. Onlar sadəcə bir insanın məişətində istifadə eləmək üçün yəni gerçəkləşdirilən əsərlər idi. Ancaq Rauf isə demək olar ki, o dar funksionallığı çox genişləndirdi. Gördüyün işə sevgi ilə yanaşmalısan, deyirdi Rauf İsmailov. Elədir, sevgi olan yerdə ən çətin anlar da, məqamlar da asanlaşır, müşküllər mümkünə çevrilir. Onun mövzuları da məhəbbət yozunluydu. Müəllifi olduğu Leylinin sorağında əsərində Məcnunun nakam sevgisindən bəhs edilir. İblis simalarda isə sevginin düşməni olan nifrət bizə göstərilir.
Ağatlı gəlin əsəri isə bir gün mütləq bütün arzuların, xəyalların, istəklərin həyata keçəcəyindən xəbər verir. Ümid dolu rəssam idi və o işlədiyi hər bir əsərlə qədim keçəçilik sənətini daha da yüksəklərə qaldırırdı. Mən belə qərar verdim ki, yəni keçəçilik sənəti haqqında yəni axtarışlar aparım və çalışım ki, onu ortalığa çıxardım. Professional səviyyədə ortalığa çıxardım. Təsəvvür edə gətirin, yaxşı yadımdadır, 1985-86-cı illər olardı. Mən başladım keçə eləməyə. Adı da qoy həmişə günəş olsun. Əvvəl mən etdiyim işdə qalınlığı hardasa bir 10-15 sm olmuşdu. Bu keçə deyildi. Yəni keçənin başlanğıcı idi. Keçə adətən olmalıdır hardasa 1 sm, 1 sm yarım qalınlığında. Və vaxt getdi, mən başladım işləməyə və o prosesə nail oldum. Hardasa 1 sm, 1 sm yarım qalınlığında yəni, işlər etdim. Eyni zamanda və hətta mən 3 mm qalınlığında, təsəvvür edin, 3 mm qalınlığında mən keçə etdim. Eramızdan əvvəl, təsəvvür edin, insanlar intibat dövründə, yaşadığı dövrdə, yəni ibtidai icmal quruluşunda artıq keçəçiliklə məşğul oldular. Bu da ondan irəli gəlir ki, keçə yəni insanlara qorucu bir faktora çevrilmişdir. Keçəçiliyin bir prosesləri var. Məsələn, bizdə bu üsuldu. Yəni, yunların bir-birinə yəni, prosesi cürbəcür nabati var, zoomorfik var. Cürbəcür formalarda kompozisiyalar alınır. Amma Rauf maralı kompozisiyalar eləyərdi. Böyük ölçüdə süjetləri eləyərdi. Orta Asiyada Qırğızlar, Qazaqlar, onlar başqa cür eləyirlər, onlar parda eləyirlər, ya pres altında. Onların öz üslubu çox gözəl də alınır. Məsələn, büyünləri əsgərlərimiz giydi, əlinə şinellər, onlar da keçə üslubundan gəlir. Heyif ki, Rauf axıracan o arzuladığı işləri görə bilmədi. Həssas qəlbi ilə canlandırdığı əsərləri içindən keçirərək, təxəyyülünün gücü ilə keçə sənətində təqdim eləyən sənətkarın böyüklüyü, onun təmənnasızlığında və uşaqdan böyüyə incəsənətə maraq göstərən bütün insanlara hər zaman rənglər dünyasının incəliklərini məharətlə öyrətməsində idi. Rauf müəllimin dərnəklərində uşaqlar tək rəssamlığın sirlərini deyil, eyni zamanda vətəndaş və liderli xüsusiyyətlərini mənimsəyirdilər. Hər tərəfli dünya görüşünə malik sənətkar, tələbələrini azərbaycançılıq və milli ruhda tərbiyə eləməklə bərabər, onlara milli mədəni irsimizi öyrədir, dəyərlərimizə hörmətlə yanaşıb təbliğ eləməyi aşılayırdı. Rəssam bu sənəti tələbələri ilə yanaşı, övladlarına da öyrədib. Yüzdən artıq yaratdığı əsər onun əbədiyyət pasportudur, onun yaşamaq pasportudur. Yəni, fiziki cəhətdən bu dünyada olmaya bilərsən, amma sənin yaratdıqların həmişə yaşayır, qalır və burada bir sözü də demək istəyərdim ki, ömür itmir, bitmir, yaratdığın böyük əməllər sayəsində əbədiyyətə qovuşur. Qədim zamanlarda alaçıqlar bəzəyi olan, min zəhmətlə hazırlanıb başa gələn əlvan rəngli keçələr müasir dünyamızda Rauf İsmayılovun adı ilə xatırlanır. Təkcə Azərbaycan incəsənətinin deyil, həm dünya təsviri sənətinin görkəmli nümayəndəsi olan rəssam bu sənətin ömrünü uzadıb 21-ci əsrə qədər gətirdi. Öz ömrünü isə yaradıcılığına olan sevgisinə bağışladı.
yarattığı əsərlər, yetirmələri və şərəfli ömrü əbədi həyatına çevrildi.